Hər birinizi kanalımda xoş gördük. Bugün sizlərlə Snickers tortu resepti paylaşacağım. Bunun üçün ən asan, tez qabaran tort biskviti reseptini deyəcəm. 6 yumurtanı tam ağarana dək çalırıq. Tam köpürdükdən sonra üzərinə 1 stəkan yarım şəkər tozu əlavə edib, minimum 8 dəqiqə çalırıq. Mütləq saata baxmaq lazımdır. Tam qatılaşıb krem halına gəldikdə, yəni təqribən 7-8 dəqiqə sonra üzərinə kabartma tozu, vanil və unu əlavə edib qarışdırırıq. Tam qarışdırdıqdan sonra öncədən yağlanıb unlanmış qabımızın içərisinə əlavə edib isidilmiş 165 dərəcəli sobada bişiririk. Kremimizi hazırlamağa başlayırıq. Otaq temperaturunda kərə yağını ağarıb diş-diş olana qədər mikserlə çalırıq. Üzərinə bişmiş qatlaşmış südü əlavə edib mikserlə çalmağa davam edirik. Və qovrulmuş, xırda üyüdülmüş araqisi əlavə edib qarışdırdıqdan sonra isə duzlu kreker əlavə edirik. Bunu əlavə etməyə də bilərsiniz. Lakin, yəni yoxlamaq üçün mən etdim, çox ləzzətli alınır. Tam yumuşalmadığı üçün ağızda bir qədər kremində hiss olunduğu üçün çox fərqli dad verir. Kremimiz artıq hazırdır. Bişmiş, soymuş biskvitlərimizi ortadan bölürük. Öncədən hazırladığımız siropla siroplayırıq. Sirop reseptini açıqlama hissəsində yerləşdirəcəm. İzləyib oradan izləyə bilərsiniz. Su, şəkər tozu və limondan ibarət olan sirop hazırladım. Tam siropladıqdan sonra 5 dəqiqə gözləyib tortumuzu yığmağa başlayırıq. Hər krem, yəni hər araya kremimizi çəkirik və biskviti yerləşdiririk. Bitdikdən sonra isə üzərini kremləmirik. Şokolad, kərə yağını su vannasında əridirik. Ehtiyac olduqda isə bir qədər də süd əlavə edib qarışdırırıq. Düzəltdiyimiz, yəni glazuru tam tortun üzərinə çəkirik və üzərini bir hissəsini və kənarlarını iri doğranmış araqislə bəzəyirik. Mən bir qədər də əsl Snickers şokoladı doğrayıb qoydum. Nuş olsun. Kanalıma abunə olub videoları bəyənməyi unutmayın.